Əziz dəyicilər, xoş gördük hər birinizi Elvin Mirzəli kanalında. Dostlar, bugün istəyirdim sizə xatırlatma kimi bir video çəkim, xatırlatma olaraq. Çünki bu mövzuda danışmışıq, amma yenə də istəyirəm xatırlatma eləyək. Çünki son zamanlar köhnə videolarımızın altında şərh bölməsində görürəm, yenə soruşurlar ki, cücələrimiz qan gedir, neyniyək? Demək, əzizlərim, cücələr qan gedirsə, yenə xatırladım. Koksidiozdur. Və ya karişnevliyi varsa, belə qəhvəliyi varsa rəngdə və ya artıq qan gedirlərsə, qırmızılıq varsa koksidiozdur. İndi burada koksivit də var dərmanlar, baykoks da verə bilərsiniz, amprolium da verə bilərsiniz, ultraseptol da yaxşı kömək eləyir. Yəni bu simptomları görəndə elə baytara desəz ki, cücə koksidiozdur, o sizə koksidioza qarşı dərman verəcək. Yaxşı, koksidioz tutmasın deyə nə eləmək lazımdır? İstəyirdim bunu xatırlatma eləyim. Əzizlərim, ən çox koksidioz yaranır, çox vaxt saxlayanlar bilir. 1. Yem dəyişikliyi eləyəndə, 2. Yer dəyişikliyi eləyəndə, 3. Də nəmişlik çox olanda koksidiozun yaranması üçün çox mümkün şərait yaranır, belə deyək. İndi mən təcrübəmdən deyirəm, yenə də bunun elmi tərəfini, o xəstəlik, baytarlar daha yaxşı bilərlər. Ona görə nə etməliyik? Yemin dəyişəndə cücələrin. Onlara heç olmasa bir 3 gün, 4 gün amprolium və ya baykoks və ya baytril vermək məsləhətdir. Ki o ərəfələrdə o yemə, yeni yemə alışana qədər o virusun, belə deyək, bu xəstəliyin yaranmasını qarşısı alınsın. Bir də yerini dəyişəndə cücələrin. Siz ola bilər ki, qəfəs rejimindən çıxartdınız, artıq həyətə buraxırsınız. Onda da koksidiozun yaranma ehtimalı çoxalır. Ona görə də yemlərin dəyişəndə, yerlərin dəyişəndə mütləq heç olmasa 2-3 gün profilaktik olaraq sularında amprolium, baykoks verəsiniz ki, bu belə deyə xəstəlik heyvanlarınıza bulaşmasın. Belə istəyirdim bunu sizə xatırlatma eləyim. Allah hər birinizin malına bərəkət versin. Belə özünüzdən müğayət olun, görüşərik inşallah.